Türkiye ve Azerbaycan'a karşı düşmançlığıyla tanınan Amerikalı senatör Bob Menendez, ona karşı açılan cinayet işine yani rüşvete göre Amerika Birleşmiş Devletleri Senatı'nın Harici Alakalar Komitesi sadrliğinden müvekkati olarak uzaklaştırılır. Belə ki, senatorun evinden 100 milyarlar dolar değerinde külçe, kızıl ve nağdı pul tapılıb. Demokratlar Partiyasından senatör Chuck Schumer açıklamasında deyib ki, senator Menendez haklı olarak məsələ həll olunana qədər Xarici Əlaqələr Komitəsinin sədri vəzifəsini müvəqqəti olarak tərk etmək qərarına gəlib. New York Federal Məhkəməsinə təqdim edilən 39 səhifəli iddianamədə Menendez və erməni əsilli həyat yoldaşı Nadina Arslanyan müxtəlif iş adamlarından rüşvət almaqda günahlandırılır. Federal prokurorlar bir ildən çox davam edən istintaq çərçivəsində Menendez'in evinde aparılan axtarışlar zamanı 100 bin dolar değerinde kızıl külçələr ve 480 bin dolarlık nağdı pul ele geçirdiklerini açıklayıb. İttihamnamede həmçinin qeyd olunur ki, Menendez senator vəzifəsindən sui-istifadə ederek kızıl ve nağdı puldan əlavə digər korrupsiya əməllərində de iştirak edib. Menendez'e karşı açılan cinayet işi ve istifası Yunanistan mətbuatında geniş işlandırılır. Hadiselerin Afina için ciddi mənfi neticelere sebep olabileceğini bildiren Yunan nəşrləri, Türkiye'nin F-16 təyyarələri alması ile bağlı yeni gelişmeleri olabileceğini yazırlar. Bildirilir ki, Menendez'in istifası Yunanistan ve Cənubi Kipr için büyük işçidir. Bizi bu kadar destekleyen ikinci bir senator yoxdur. Erdoğan Menendez'in istifası ile qələbə kazandı. Katib Merinin qəzeti isə vurğulayır ki, Ermənistanla yanaşı Yunanistana da ciddi dəstək verən Menendezin istifası ilə Türkiyənin F-16 qırıcıları alması qarşısındakı ciddi maniyədə aradan qalxmış oldu. Qeyd edək ki, Bob Menendez Amerika Birləşmiş Ştatları hökumətinin Azərbaycana yeni səfir təyin etməsinə də mane olurdu.